Şəhərlərimizin sayının o qədər də böyük olmamasının səbəblərindən biri deməz həkimlər. Çünki müharibə başlanan kimi əmirlərimdən birincisi bəlkə ondan ibarət idi ki, yaralılara ən yüksək xidmət göstərilməlidir. Yaralılar döyüş meydanından dərhal çıxarılmalı, sanitar maşınlarına mindirməli və birinci ən yaxın olan tibb mərkəzinə gətirilməlidir. Və deyə bilərəm ki, həm həkimlər, həm icra orqanlarının nümayəndələri, eyni zamanda əskərlər özləri bir çox hallarda öz həyatını risk altına ataraq yaralı yoldaşlarını döyüş meydanından çıxarıb həkimlərin sərəncamına ixtiyarına vermişdir.